Hörmətli izləyicilər, sizinlə növbəti uğurumu bölüşmək istəyirəm. Maral xanım sol gözündə görməsinin zəifləməsinə müraciət eləmişdi və müayinə zamanı mirvari su aşkar olundu. Əməliyyatdan sonra bu günləri Maral xanımın 100% görməsi var. İstəyirəm ki, Maral xanım da öz fikirləri ilə sizinlə bölüşsün. Salam əleyküm, mənim adım Maral xanımdır. Mən gəldim doktor Ruslanın yanına. Gözüm çox pis görürdü, sol gözüm. Müraciət elədim. Mirvari suyu gəlmişdi. Çox sağ olsun doktor Ruslan. Gözəl mənə bir operasiya elədi. Maşallah 100% görürəm.